Salam, hər vaxtınız xeyir. Mən Toğrul Əzizov, karyera məsləhətçisi. Karyera məsləhətçisi kimdir? Karyera məsləhətçisi iş axtaranlara iş axtarışında dəstək olan şəxsə deyilir. Bu günlər mən sizi iş elanları ilə tanış edirəm, amma iş axtarışında mən sizə sadəcə iş elanlarını təqdim etmək kimi sadə bir dəstək növlərim yoxdur. Mənim başqa dəstək növlərim də var ki, həmin o dəstək növlərindən də yararlana bilərsiniz. Gəlin mən sizə bugünün olan, yəni bu gün tarixi neçədir? 15 mart 2025. 15 mart 2025 tarixi üçün olan iş elanlarından bir qismini sadalayım sizin üçün. İş elanları əlbəttə ki, çox olur. Əlbəttə ki, bu günlər 6-cı gündür deyən azdır. Amma yenə də kifayət qədərdir ki, onların hamısını mən sadalaya bilmərəm. Sizin üçün təxminən 15 dənəsini ayırıb qoymuşam və bu iş elanları haqqında ətraflı məlumatı WhatsApp kanalımda paylaşmışam. Misal üçün, onlar hansılardır? WhatsApp kanalımda da daxil ola bilərsiniz. Mənim əlaqə vasitəmi əldə etməklə vasitəsilə. Deməli, aşpaz işi var yoldaşlar. Villa Inotadır. Mətənət Aş şirkətində boyalar üzrə mütəxəssis işi var, satçı işi var, boyaçı işi var, alkopan ustası işi var, reception işi var, çağrı mərkəzi operator işi var, Digital Classifieds-da. Sonra baş mühasib işi var BMC Construction-da. Reception işi Meadowland Hospital-da da var. Mühasib köməkçisi işi var 600 manatlıq. Layihələr üzrə assistent işi var 600 manatlıq. Direktor assistenti işi var 800 manatlıq. Office manager işi var 1000 manatlıq. Ondan sonra marketinq üzrə təcrübəsi proqramı var. Sonra Azərbaycan Beynəlxalq Bankında tələbələr üçün iş inkişaf, iş imkanı var. Bu və bənzəri iş elanlarla tanış olmaq üçün, ümumiyyətlə iş axtarışına dəstək eləmək üçün mənə müraciət edə bilərsiniz. Sağ olun, salamat qalın, işsiz qalmayın.